Mərhum xalq artisti Yalçın Rəzazadənin oğlu Mətin Rəzazadə atasının son vəsiyyətini açıqlayıb. Bu haqqda o üz verilişində danışan Mətin atasının yolunu davam etdirəcəyini açıqlayıb. Atam 2 il dövlətin dəstəyi ilə Türkiyədə müalicə olundu. Dünyasını dəyişməsindən 3 ay əvvəl mənə zəng vurdu. Gecə saat 10 idi. Dedi ki, niyə oxumursan, üzərində işləmirsən? ata müalicə alan ərəfədə oxumağa atmışdım. Dedi ki, üç mahnı göndərəcəm və oxu. Onları heç yerdə eşitməmişdim. Son vəsiyyəti ouldu ki, sınma, qırılma, möhkəm ol və hər şey yaxşı olacaq. Anası dünyasını dəyişəndə Yalçın müəllim qastrol səfərində idi. Ona deməmişdilər. Gəldi, öyrəndi və uzun müddət sənətinə ara verdi. İstəmədi ki, mən də o dünyasını dəyişəndən sonra oxumağa ara verim.